Partladır ya YouTube'u. YouTube'u partladısa. Denen ki like eliyin, like. Like eliyon, arada ne var? Şunu seni. Zəlil Ramin, ona çoxlu çoxlu salamlar. Allah sağ değmesin. Sağ ol, Allah kömək. O müdürümün adını verme orada. Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi, hörmətli izləyicilər. Bugün bazar günü 25 dekabr 12. ay 2023-cü il. Füzuli qoyun quzu bazarına xoş gördük hər birinizi, hörmətli izləyicilər. Qarşıdan gələn yeni il bayramı münasibəti ilə hər birinizi təbrik edirəm. Sizlərə uzun ömür, can sağlığı arz edirəm. Hər birinizə Allah kömək olsun, Allah canınız sağ eləsin, bayramınız bir daha mübarək olsun. Həm neçə ilə deyirsə? 140-la. Boğazda hamısı? Hamısı boğazda. Ekçil də hamısı da. Hamısı ekçil. Neçə ilə boğazda? Bir dənə də təkəsi var. Həm bu kesin neçə verirsən? Hansı ekran? 130 var. Aşağı eləmir. 125 var. 5-5. Onun öz bərəkəti haqqı 125 alırsan səndən yol pulunuza heç nə istəmirəm. 125-ində belə. Hörmətli izləyicilər, o belə 2 dənə quzu var qardaş. 170 manata deyir, biri erkəkli, biri dişi. Erkək hansıdır qardaş? Boz şərək lan. Özü də çək, bu müəllim bir özü də çək, bu müəllim bir özü də çək. Çəkim də, Allah müəllimin canını sağ eləsin. Gözəl qardaş. Getdi irəli. Bərəkətli olsun qardaş. Allah pazarı versin. Neçə ilə quzuların qiymətləri? 165 manat. 75 kişi eləmi? Əlaqə nömrəmizdə qeyd eləyək. Allah pazarı versin. Bərəkətli olsun qardaş, qiymətlər neçə ilə? 180 mə? Erkəkli kişi eləmi? Nə qədər ətlər olar qaqa? 14-15 kilo. Allah pazarı versin qardaş. Sağ ol, sağ ol, sağ ol. Bərəkətli olsun qardaş. Qiymətlər neçə ilə? Qiymətlər 200 ilə. 200 ilə. Erkəkli kişili? Diri çəkilər nə qədərdir? 28 kilo, 30 kilo. 28-30 kilo. Bərəkətli olsun qardaş. Neçəyədir səpşin qiyməti? 85 ilə deyirəm, 80 kimi versin ona görədir. Erkək kişi? Erkək kişi. Nömrə qoya bilərik. Ha, bir dənə keçəyən insan nömrə. Hörmətli izləyicilər, belə erkəkli kişili toğullar var. 220 manatdan deyilir. Buyurun baxın. Quzularda 120 manatdan. Bərəkətli olsun qardaş, Allah pazarı versin. Neçə ilə qiymətləri? 175 manat budur, 150 manat budur. Erkəkli kişidir? Kişidir erkək. Neçə aylık qudlar olar? 2 aylık budur, ay yarım olur. 2 aylık budur, ay yarım budur. Hörmətli izləyicilər, buyurun baxın, belə boz şərə quzular var. Erkəkli kişili, qardaş 190 manatdan deyir. Bu əmliklər neçədir? Bunlar 200 manat. 200 manat. Dişi də erkək? Erkəkli dişilədir qardaş. Erkəkli dişilədir. Ətləri nə qədər olar? Ətləri 13 kilo. 13-14. Nə?
Bunların ətləri nə qədər olar? Ətləri, qardaş. Ətləri nə qədər olar? Ətləri nə qədər olar? Ətləri? Hə. Bunların əti 13 dənə aşağı yoxdur. Bunlar kimin? 16 da var, hepsində. Gözəl kişi, sabahın xeyir olsun. Allah bazarı versin. Neçəyinə mi quzuların qiymətləri? 200 nə? 200 nə, eləmi? Erkəli çili. Ha, bu sortdan yoxdur hesabda. Erkəli çilidir. Bəli. Partladır YouTube'u. YouTube'u partladısa. Denen ki like eləyin, like. Like eləyin, arada nə də var? Ay fəsa. Şunu səni. Havada tatlı tək tək. Tom ne kez yetin ben? 190. Hörmətli izləyən, Tom götürən olsa son qiyməti müdürüm var Ramin. Zəlil Ramin, ona çoxlu çoxlu salamlar. 220 manatdan deyir, amma belə çom götürən olsa son qiyməti 190 manat. Allah sağa dəyməsin. Sağ ol, Allah kömək. O müdürümün adını vermə orada. Salam mələkü qardaş, bərəkətli olsun eyvanınız, Allah bazarınızı versin. Neçəyədir balalı qoyunların qiymətləri? Qardaş, bab, deyəm nənə, bab, birdən tutmuş iki adamın qoyundu babu. Mən sadə edim, nənə, bunu biri məmnun edəm oğlunda. Düz olsun, da? Hə, o düz söz. Düzgü ayrı şeydir. Birdən tutmuş qardaş, dördə kim var, iki, üç qarın doğmuş qoyunlardır. Qiymətlər neçəyindən başlayır? Dördə kim. Cəm alanı olsa qardaş 300-dən verərəm. Qapıda da hardasa bir 100 dənə də balalı qapıdadır. Bu körpə balalılardır. İri balalılar qapıdadır. İri balalılar. Hə, boğaz da var. Bir xeyli qoyundu. Hardasa bir 300-ə kimi qoyundu. Yerimizi alıblar, yer arendi idi. Ona görə yəni satırıq qoyunu. Bir 15 dənə qoşdu qoyunun içində. Boğaz da yetkilinlər də var. Sama boğazlar da. Boğazlar da. Hə, boğazlar da deyə bunlardır qardaş. Deyə görsən nə babudur. Qomrar. Qara qomrallar hamısı bizim meyvanda babuda. Görsən qardaş. Bunlar nə salıq boğazdır? Yedikdir, çox yedikdir. Çox yedikdir, eləm? Hə, çox qızıl yerində, adı boğaz, çox yedikdir. Qoşlar beyləqandı, hə, qatallar. Hə, qatallar, boş kərə. Hə, çox yedikdir. Qəşək. Adı boğaz yok arkadaş, bak diye böyle. Allah pazarınızı versin kardeş. Salam Ölüş kardeş. Allah pazarınızı versin. Sağ ol. Neyse inandı balalı koyunlar? 250 mi? 250 manat. Neyseniz balıyordu bunlar? Üçüncü. Üçüncü balıya. Bunlar salam. Bunlar da mənim satıcılarımdır. Satıcılarımdır. Baş müdür o olar. Baş, orada hə, baş müdür, şey, müdür Royaldır ortadakı. Birinci mavim şeydi, konsuldur. İkinci mavim de Usal. Allah canlarını sağ olsun. Allah kömək. Bunlar ilə hər bazar gəlir. Satırlar, yaxşı evimlə satırlar. Sağ olun, var olun. Hadi. Salam Ölüşü qardaş. Salam, salam. Bərəkətli olsun heyvanınız. Hayır qardaş. 100%. Təpişlərin qiymətləri. Tom 120 ilə deyir. 120 ilə deyirsən, hə? Boğaz hamısı, hə? Hamısı boğaz, hamısı. Hamısı boğaz. İki dənə də təkə var. Bu da balalardır. Bu da balalardır. Hə, balası da var. Hə. Neçəsi balalıdır? Dördü balalıdır. Dördü balalıdır, hə? Hardan gətirmisiz qardaş? Buradan. Sarısu. Beyləqan rayonu Sarısu kəndi. Super heyvanlar. Qapında var belə? Yox, yox. Elə olan budur. Fermanı ləğv edirəm, hamısı satıram.
Bir əlaqə nömrəsi qeyd edirsə. Qol alın bu deyil. 522 93 93. Razılaşma yerdə var da yəqin. Aşağı yer var. Qardaş deyirsə aşağı yeri var. Nə tərsən? Örməklər qoyursan, çəkin görürsən. Aynullah. 160 lan. Elə mi 160 lan? 160 lan əmri kuzu var. Əvəzini də çək. Mən qardaşdan qoy danışdım. 160. Bazar ha, bazar var. Kasıblar şu varlar. Hər kənə. Qiymətlər neçə ilə? Qiymətlər neçə ilə qardaş? Qiymətləri qardaş 250 manat. 250 manat. Nə qədər ətlər olar təxminən? Harasa 18 kilo. 18 kilo. 17 18. 20 dan var. Qapınızda varsa nömrə qeyd edə bilərsiniz. Var, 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 var. Hə, bunu tədbirin adı keçirək. Nömrəni də qeyd eləyək. Bunun nömrəni də 519-410. Hə, səbi sən deyirəm. Qazın olandı. Dey, dey, nömrəni de. 519 050 ilə. 44. Onlar neçə ilədir onlar? Hamısı 250 manat. 400 qoyun. Bunu mən dərman eləmirəm. O salamat qala. Qoyun içindən çıxarıb gətirmisən elə bunlar. Allah bərəkət. Yəni öz qapısı heyvan. Görürsən nədir sahibi? Yəni ona sağlar hər şeyini. Hörmətli izləyici, alınma heyvan deyil. Sürü qoyunun içindən çıxarıb gətirib satır. Apardan biri gördü, yıxıldı öldü. Tez gəl, qarnın yarın gəlmirəm. Hörmətli izləyicilər, bax belə quzular var, qardaş 200 manatdan deyir. Əmlik quzulardır. Yekələrin ətləri 12-13 kilo olar. Buyurun baxın. Deva bunlardır, odur, odur. Qıraq daşıdır. Erkəkli dişli quzular. Bərəkətli olsun qardaş, Allah bazarını versin. Neçəyədir bu quzuların qiymətləri? Çoxum qaqa 105 ləndir. 105 ləndir. Erkəkli dişli deyil mi? Hə, erkəkli dişli. Bir dənəsi dişli. Bir dənəsi dişli. Və bunlar neçəyədir qaqa? Bunlar qaqa 160. 160. Dişi bir erkək. Bir erkək, bir dişi. Bunlar neçəyədir? Neçəyədir qiymətlər qardaş? 155 ləndir. Erkəkli dişli. Nə qədər ətlər olar? Satır, mənim dışında, gəlin, görüm gedir. 11-10 kilo. 155 ilə. Çom da, çom 155. Salam mələkü, bərəkətli olsun heyvanınız. Neçə ilə boğaz qoyunlar? 280. 280. Neçənci qarına qədər bunlar? 1, 2, 3. 1, 2, 3. Neçə aylıq boğazdır bəs? Eləsi var 1 aya dolar, eləsi var 20 günə. 1 aya dolar. Paçdı 2 aya demək olar ki, göldən çıxardı. Nömrəmizi də qeyd eləyək. 50 ilə 492-29. Allah bazarım versin qardaş. Qiyməti neçə qardaş? 450 manat. Neçə yaşı var? Yoxsa yoxdur yaşı? 10 aylıqdır. Qoşduğa yarayır da, eləmi? Sakit qoşdu ha. Nömrə də qeyd edirsə, nömrə qeyd edirsə, de gəlsin. Bəli. 660. 050, 660. 0424. 0424. Bir dənədir, yoxsa qapında var, belə satdıq. Bir dənə budur. Qəşək sakit heyvan. Burağan deyir ki. Qiymətlər neçə ilədir qardaş?
Kardeş kıymetler ne senin? Kardeş duran 200 var. Duran 200 var. 220'ye vermeyip serser özünün ad, ad hakkı. İnanmam, inanmam. Erkekli çildi bunlar. Erkekli çildi. Evet. Ne kadar etler olur tahminen? Bunun içinde 16 kiloluk da var kardeş, 13 kiloluk da var. 13 kiloluk, 10 kiloluk da var. 10 kiloluk da var. 10 kiloluk. Nömrəmizi qeyd eləyək. Deyəs. 050. Bəli. 398. 8399. Qapında var bundan başqa? Bundan başqa 50 dənə. Ay maşallah. Pazar olsun kardeş. Daha da kereten 7-8 lira da benim kere bunlar biraz boya boydu da var. Ben de var. Gelsin sen de. Ben de var. Havaş götürebilirsin. Neçiye? 250. 250-200 balalı. Balalı erkekçi. Erkek. Hem bu neçiyedir? 160 manat. Tek balalı 160 manat. Erkek balası 160 manat. Yasana da çay. Salam mələkəmi. Bərəkətli olsun heyvanım. Sən gəl ondan. Sağ ol. Neçə ilə bulan qiymətləri? 200. 200 ilə. Nə qədərlər olar ayəmə? 15. 15 salam. Erkəkli dişili. Neçə aylıq quzulardır bəs? 2. 2 aylıq quzular. Sən keçmənə versən yalan. YouTube-a qoyuram mən. Nömrəyi istən qeyd elə. Alıcılar üçün də. Ya 562 050 562 1593 1593 eyni adam sizdə fərqi nədir? Sizdir. Eyni 050 Həyan demən nömrəm. Qiymətlər neçə ilədir? 155 Erkəkli dişil, eləmi? 5 erkəkli bir dişil. 5 erkək bir dişil. Neçə aylıq quzu var ola bunlar? Yalan. Nəsə nə? Salam mələkə qardaş. Bərəkətli olsun. Allah pazarınızı versin. Sağ ol. Qiymətlər neçə ilədir quzular? 220 ilə. 220 ilə. Neçə kilo ətlər olar təxminən? 16, 17, 18 də verən olar. 18 də verən olar. Qapınızda varsa əlaqə nömrəsi yerləşdirə bilər. Bəli, bəli. Bir tane nömrəmizi qeyd edək. 576 7212 050. Abi yasın da taşı. Bu YouTube'a